Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Masazır qəsəbəsindən əsas yolun cəmi 100 metrlik məsafəsindən 2 sot torpaq sahəsində inşa olunmuş gözəl 2 mərtəbəli həyət evi çəkib göstərirəm. Evimizin çöl görünüşüdür. Belə bir həyət yanı sahəsi var. 2-3 maşın sərbəst şəkildə həyətinə yerləşir. Evin həyəti ağlaydaşlı döşənilib. Gözəl fasad rəngi seçilib, vurulub. Evin çöldən görünüşüdür. Evin tikintisində və təmirində keyfiyyətli materiallardan istifadə olunub. 5 daş kürsülüdür. 1 və 2 manalt betonladır. Quruq cüt daşla tikilib, qeyd etdiyim kimi. Evin içine daxil oluruq. Evdə son tamamlanma işleri gedir. İkinci mərtəbəsi tam hazırdır. Birinci mərtəbədə sadəcə aboy və laminat qalıb. Giriş hissəni görürsünüz. Belə bir koridoru var. İkinci mərtəbəyə qalxan plankəndi mərmərdən yığılıb. Gördüyünüz kimi. Sağda yerləşir evimizin qonaq otağı. Bütün pəncərələrinə qarşısı açıqdır. Hər birinə geniş ışığı düşür. Belə bir geniş qonaq otağı var. Burada yerləşir mətbəx. Belə bir geniş mətbəx var. Kombinin xəttləri çəkilib, qaz, su, işıq daimidir. Və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə ətraflı tanış edəcəm sizi. Birinci mərtəbəsində olan sanitar qovşağıdır. Qalxırıq ikinci mərtəbəyə. Gördüyünüz kimi aboy vurulub, yəni ikinci mərtəbənin. Sadəcə birinci mərtəbə qalıb, qapılar da qoyulub ikinci mərtəbənin. Yəni gördüyünüz yerdə istipoldur. İkinci mərtəbənin mərtəbə arası da istipoldan ibarətdir. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və sanitar qovşağı. Burada yerləşir yataq otaqlarından biri. İkinci mərtəbəndə geniş koridoru var. İkinci mərtəbədə yerləşən sanitar qovşağıdır. Burada digər yataq otağı yerləşir. Yataq otaqlarda genişdir. Sənət qopacaq, qeyd etdiyim kimi. Qaz, su, işıq daimi. Və evin start və qiyməti 110 min manatdır. Real alıcılara endirim olacaq. Yola da çox yaxın bir yerdə yerləşir. Cəmi 100 metrlik məsafədə yerləşir əsas yoldan. Üçüncü yataq otağını da gördünüz və koridordan ümumi balkona çıxış var. Öz həyətinə baxır balkonda. Belə bir balkonu var. Öz həyətinə baxan. Həyətində görürsünüz genişdir. Qiymət arada da məlumat verdim. Evi də gördünüz. Yenə əlavə nə məlumat almaq istəsəniz, zəng vurub ətraflı məlumat ala bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olun ki, yeni evlərdən xəbəriniz olsun. Videolarımızı da bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.